Qərbi Kasım Universitetinin təşkilatçılığı ilə məktəblər arasında növbəti robototexnika olimpiyadası keçilib. Lego xətti izləyən və Arduino sərbəst layihələri robototexnika olimpiyadası Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyinə həsr olunub. Olimpiyadada 5-11-ci sinif şagirdlərindən ibarət 30-dan artıq komanda iştirak edib. Yarışın Lego xətti izləyən formatında iştirakçı komandaları universitet tərəfindən təmin ediləcək Lego EV3 robotları ilə onlara ayrılmış 2 saat ərzində xətti izləyən robot hazırlayaraq yarışıblar. Arduino sərbəst layihələr formatında isə iştirakçılar universitet tərəfindən təmin olunan Arduino ilə onlara ayrılacaq olan müəyyən zaman ərzində öz layihələrini hazırlayıb münsiflər qarşısında təqdim ediblər. Yekunda yarışın qaliblərinə hədiyyə və sertifikatlar verilib. Universitetdə olimpiyadanın böyük final tədbirinin də keçirilməsi nəzərdə tutulub. Qeyd edək ki, tədrisin keyfiyyətinin və praktik yönümünün gücləndirilməsinə yönəlmiş tədbirlər, eyni zamanda infrastruktur layihələri həyata keçirən Qərbi Kasım Universitetində bu tədris ilindən mühəndislik ixtisasları üzrə kadr hazırlığı aparılır. Universitetdə bu məqsədlə Yüksək Texnologiyalar və İnnovativ Mühəndislik Məktəbi, eləcə də Yüksək Texnologiyalar Parkı, yəni Texnopark fəaliyyət göstərir. Texnoparkda Biznes İnkubasiya Mərkəzi, Texnoloji Transfer Ofisi, Mexatronika və Robototexnika Laboratoriyası, İdeya Bankı və başqa mərkəzlər var. Texnoparkdan sərbəst istifadə imkanı yaradılıb belə ki, ideyası olan tələbələr və şagirdlər Texnoparka müraciət edərək dəstək ala bilirlər. Texnopark orta məktəb şagirdlərini müntəzəm olaraq müxtəlif layihələrə, praktik çalışmalara cəlb edir və onlarda mühəndislik sahələrinə olan maraq artırmaq, eləcə də bacarıq və qabiliyyətlərini inkişaf etdirmək üçün səy göstərir. Texnoparkda işlənən layihələrdən biri artıq beynəlxalq miqyasda uğur qazanıb. Belə ki, Biznes İnkubasiya Mərkəzində fəaliyyət göstərən üzvlərindən ikisi məktəbli olan Tələbə Azər Nemanlının rəhbərlik etdiyi komandanın işlədiyi Vobi Startup layihəsi İstanbulda keçirilən İcad Makinası müsabiqəsində 800 layihə içərisindən 70 ən yaxşı layihədən biri kimi final mərhələsinə keçib və mükafatlandırılıb. Qeyd edək ki, layihə bu yaxınlarda Təhsil Nazirliyinin Elektron Təhsil Respublika müsabiqəsində birinci yerə layiq görülüb. Cəbir Məmmədov, Cəlil Rəcəbli, Səs TV.